Azerbaycan ve Türkiye hərbiçiləri son 4 ayda sadece 4. təlimlərə başlayıblar. Aprelin 8-də ölkəmizdə Azerbaycan ve Türkiye ordularının əməliyyat taktiki təlimləri başlayıb. Təlimlər Azerbaycan ordusunun hərbi birliklərinin ümumi qoşun poligonlarında keçirilir. Təlimlərin əsas məqsədi Azerbaycan ve Türkiye ordularının əməliyyat bölmələrinin qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi ve döyüş qabiliyyətinin yüksəldilməsidir. Eyni zamanda tank bölmələrinin intensiv döyüş hazırlığı məşqləri keçirilir. Mütəxəssislərin dediyinə görə Azərbaycan ordusu artıq tam Türkiyə hərbi modelinə uyğun formalaşır. Bütün təlimlərdə Türkiyənin ən yüksək zabit hərbiçi heyəti iştirak edir. Bağlanan müqaviləyə əsasən Dağlıq Qarabağdan çıxmayan Ermənistan ordusuna qarşı yaxın gələcəkdə antiterror əməliyyatı başlayacağı istisna edilmiş. Erməni ordusu Xankəndindən çıxmasa, Azərbaycan tərəfi bu addımı atacaq. Buna görə də ordu tam hazır vəziyyətə gətirilir və yüksək səviyyəli təlimlər davam edir.